Bugün həm də ali təhsil müəssisələrinə qəbul olunmaq üçün ixtisas seçimi başlayır və sentyabrın 20-sinə dək internet vasitəsilə aparılacaq. Bu müddət ərzində müsabiqədə iştirak etmək hüququ qazanan abituriyentlərin seçimlərinə bir daha nəzər salmaq, dəqiqləşdirmə və təsdiqləmə imkanı var. Yaranmış suallarla bağlı onlara abituriyent məsləhət mərkəzlərində ödənişsiz köməklik göstəriləcək. Abituriyentlərin qəbulu məhdud sayda onlayn növbə əsasında həyata keçiriləcək.